Memleketimiz tərəqqiyatının hazırki baskıcıda bərkə sahalarda keng yönlü özgərişlər, yenilənişlər yüz vermekte. Şu cihetten algında memleketimizdə əməlgə aşılayan konstitusiyavi islahatlar, yangi təqrirdəki Özbekistan Respublikası konstitusiyası bu memleketimizin evolüsyon rivajlanışıdan gelip çıkardığın hayati zərurətdir. Yangi təqrirdəki konstitusiyamızdə aynıqsa yaşlarını, hukuklarını yeniden müstahkemleşik karatılgın normallarını kiritilişi, fukaralarımızın təlim alış hukuklarını münasib şərait bilen təminləydigən özgətirişlerini kiritilişi bu aynı isə muhumdur. Yengelenirken kanistiyamız isə mənə şun deyik, bəlkə mal avladını vayaya yetkizişe hizmet kıladı. Min yurtumuzda əməl yaşılayırken kanistiyavi istahatlarga, yangi təqrirdəki Özbekistan Respublikası konstitusiyasiga befarq yeməz mən. Siz xan, memleketimiz geləcəyi, halkımız təqdiri üçün muhum olgan referendumga befarq olmayın.